Mən özüm bunu yaşadım, keçdim. Mən məlumatın mənbəzi də deyiləm, özüm yazırdım. Elə çıx bir şey də danışım maraqlı olaraq. Təbii bu. Mən bu daxili məqsədlərdən çıxandan sonra elə yazırdım, qəzetdə yazırdım da. Qəzetdə yazırdım, keçdim. Günlərin bir günün birdən gəldi, mənə orada hələ istiad dostlarımdan biri zəng etdi ki, səndən görüşmək istəyirlər. Kim görüşmək istəyir? responsible. Dədim məqsəd, dedi yaxşı pul təklif eləyirlər. Dur. Heçən yazlar dayandırsan. Dədim nə qədər verirlər? Dedi onu mən dəyməyəcəm. Dədim yaxşı pul verirlərsə görək. Nəzər bir də zəng gəldi ki, o zaman daxili qoşunların baş tarəsi burada Monteday idi. Onun da qabağında Sizin tovozların istətdiyi belə o dövrün dadları belə idi. İndi o qədər indi hamısı belə bərbəzəylidir. Belə biraz da köynəf üçün kafe var idi orada. Onlar da çıxanda orada, orada belə dedi, biz qadınla qadın, alındaydı. Gəlsin oraya. Ha dedim, yox ha çölə getmə, ora Lobovad. Məndə gürdüdüm mərəm var. <laughs> He. Eze. Yox bunlar dedi ki, yazmağı dayandırın. Mən dedi ki, səndən indi bunları ağla kəsmirəm, səhv də bu qədər Səndən mənbə isteyirlər də kimsə bu xəbərləri verir. Çünki azlımam səhiquət özləri bilir axı. Bəsə dedim gəlsinlər zada. Neftçilərin taxta çayçı var. Bura. Taxta çayçı da payız vaxtı biraz da belə pasmonda havardı. Yalnızca e, da belə çayçək var belə. Cəmi yoxdu orada cəmaət də oturub hamı çay içir. Bax belə. E, Yaxşı bir xoş abaydı belə axşama doğru. Sən Ne kaynar içti de öldü. Ne de dam da, da yoktu. Da böyle oturmuşum. Seher ne var? Neyse. Oturduk. Dedi ben bendi. Dedim pulu ver. Dedi ben bendi. Dedim pulu ver. Ahırı çıkarttı paketi böyle. Dedim ne kadar? Dedi dört mü? Bağım dursun Allah'a doğrularına. Böylece pulu koydum cümle. Dedim ayın akşam babası. Koydum cümle. Dedim ben ben ben. Allah <laughs> bile. Olmadı. Dedim ne olmadı? Ben ben soruşmuş. Ben ben benim. Bak dedim çöreyl qulağımızdan be yiməmişəmmi? Burda Zakir Həsənov da gəlib artıq oturub. Hətta gələnlərdən biri dedi, digəri babanın üz boynlarına bilmirəm. Biri dedi mən onun yavəriyəm, yəni o özər gələn. A. Hətta soruşdum dedim sizə Zakir Həsənov xəbər var dedi, hə. Dedim onda yaxşıdır, siz etibar eləməyin olar. Ana sə dedi ki, bə bu yaxdı buna görə busən bə, bə, adamları ayırırlar. Dedim, nə ayırırlar? Kim təəssüf edəndə yastanmışsınız? Və Anosovsa, özüm çıxartdım paketi, cırdım belə. Bu dolların nə təri, o plastmastol var, heç də onsta vurdum. Bütün kafe ilə bir oldu. Dollar ona səpildi. Deməli, Anosovlar, mən durdum belə, bu pulları səpdim, mən bir pul qoyub gedəllər bura. Əlimi qoydum belə cibimə, bax belə pit çana-çana çıxdım o tərəfə. Orda da o bir stolda bir dostumuz var, oturmuşdu. Biz məfsəxə süpürdüldü, gör nə var, nəyə baş verir. Deməli, Kadəm bular gəlmiş görünür, ordan kənarda kimsə var idi. Kənarda getdim, baxdım o cəhətdən. Deməli 4 adam nətar pul yığırdı orada bax belə. Ciblərinə basa-basa, tez-tez, tez-tez pul yığırdılar. Ə, dedim sizin başınız xarabda kişidir. Sizin bütün o ulduzların uzanını sataz, o qiymətə ön elmirəm, amma mənə dedim doğrudan. Mən mənbəm zadım yox, mənbəm mən özüməm. İndi qardaş, bu. Sən Məlumatlı mənbə dediyim, mənim adımı çəkilmək istəmirəm. Və bütün xəbərlərlə gedir. Və bütün başından bağlıçamələdən bağlıyıq öyrəniblər. Və e, bu media deyil. Bu mətbuat deyil, bu televizya deyil, bu bil sən nədir? Bu nə bilim belə də canadı deyirəm, həmsə bir əldən təsir yaradıblar. Hamısını veriblər, işlədirlər. Komandada gələndənəcə yazın. Məlumatlı mənbə dedim, məlumatlı mənbə. Cəmalətinin yanında kimi olub ki, İlham Əliyevə minnətdirəm də ki, sən Allah məni düzdə qoyma, nazir gündə. Cəmalətin düzdə qalacaq adamdır. Olmadı ki, dəli adamı gedib öldürə, qünü yemədi. Cəmaləddin çox istəyir ki, buna sabah desinlər ki, qardaş. Sən sən də bizimbiz get yaşa. Çox oladın, o çox istəyir. Mən o daxili qoşunlarda yazanda o o vətən xayini var dedim orada indi o inspektor dəyişir. Əlaşat nə bilir? Qalqov. Ağır mamlunun yaşına gəlmişdi o birsi balkonik orada. Dedilər səndir. Sən Allah da yazma dedim. Niyə? A dedi sən yazdıqsa bu medal alır, sən yazdıqsa bu ev alır, sən yazdıqsa bu. Ha dedi bu 4 dənə ev alır, bir dənə də medal alır, prezidentdən alır birbaşa bildin. Hə? A dedi bir dəfə də yazsan bu nazir olacaq. Onsuz da biz mətbəxtdə olmuşuq, millət mətbəxtdə edəcəksən. Yazma. İndi o qadın düz deyir də da, yazdıqsa dadım da nazir olur da.